Hoş gördük. Hoş gördük. Necəsən? Laf yaxşı. Gedirdinsə sözüm yox. Heç olmasa mənlə bir quruca xudafizləşəydin. Ya bir qırıq kağız qoyaydın. Sağlıqla qal, bağışla, mən özgəsini istəyirəm. Nə böyüşdü ki? Nə sənin dalınca ağlayandım, nə də tutub səni zoruna saxlayan. Bilirəm. Çox yaxşı. Onda bəs niyə demişdin ki, məndən qorxursan? Qorxub eləmirdim. Görmək istəmirdim, vəssalam. Niyə? Elə belə. Bəlkə zəhmət də olsa, məni başa salasan. Nəyə görə? Haçansa məni sevirdin axı. Elə şey olmayıb.